Gəncə şəhəri İsaq Cəfərov küçəsində yerləşən 5 mərtəbəli yaşayış binasında baş verən partlayışla əlaqədar 3 nəfər xəstəxanaya yerləşdirilib. Zərər çəkənlərə zəruri tibbi yardım göstərilib, 1 nəfər ambulator müalicə üçün evə buraxılıb. Digər 2 nəfərin müalicəsi isə xəstəxanada davam etdirilir. Vəziyyətləri stabildir. Rayon rəhbərliyi hadisənin baş verdiyi yerə baş çəkib. Hazırda binaya dəyən zərərin qiymətləndirilməsi aparılır. Bir de patolog başımı tutdum. İşte altında kalmıştım. Sonra hay verdim, gələn olmadı. Telefonum yanımdaydı. Telefonumu nədir? Götdüm, zəng vurdum. Elə şey nədir? Nəfəs alma yerim var idi da, elə bir stol saxlamışdı daş. 5-ci mərtəbədə qalırıq, 4-cü mərtəbəyə düşmüşük. Necə olduğunu bilməmişəm, yuxuda olmuşam. Bir de baxdıq ki, üstümdə nələrsə var, çıxarmağa çalışırlar bizi. Binanın deməli Fövqəladə Hallar Naziri ekspertizası bu gün baxıb qərar qəbul edəcək ki, bu təmir oluna bilər bu bina, ya da ki, bu bina sökülüb təzədən tikilməlidir, ya da ki, qazalıdır bu bina. Qaldı ki, insanlara biz bu gün maddi yardım edəcəyik, yerləşdirəcəyik. İndi kimsə imkan varsa qohumların evində yerləşəcək, yerləşməyəcəksə də biz bunları kirayə çıxaracağıq.